Salam, axşamınız xeyir, əziz Azərbaycanlılar. Bu günləri baş verən hadisə Orduxan Teymurxanla bərabər bizim bu axşam vaxtı, gecə vaxtı canlı yayıma çıxmağa bizi məcbur etdi. Dostumuz Məhəmməd Mirzəlinin yeznəsi oğurlanıb. Azərbaycanda Göyçay şəhərində oğurlanıb. Məhəmməd Mirzəlini tanıyırsınız, Made in Azərbaycan səhifəsinin adminidir və Azərbaycan hökumətini sərt şəkildə tənqid edir. Tənqid edən aktivistlərdən biridir. Fransada yaşayır. Azərbaycan hökuməti onu cəzalandırmağı bacarmayıb, Fransaya nüfuz eləməyə bacarmayıb və onun Azərbaycanda yenə ailəsinə qarşı təzyiq, terror etməyə əl atıb və onun yeznəsini oğurlayıb. Bildiyiniz kimi, keçən ay onun atasını oğurlamışdılar, getdi, səsi sorağı polisdən çıxdı. Bakıya Daxili İşlər Nazirliyinə aparmışdılar. İndi də sonra yeznəsini də 2-3 gün saxladılar da, sonra səsi qalxandan sonra buraxdılar. Yeznəsini də onu həbs etmişdilər həmin vaxtı, amma səsküy çıxandan sonra, böyük rezonansa səbəb olandan sonra məcbur olub buraxmışdılar. Və amma buraxarkən də ona demişdilər ki, yeznəsinə demişdilər ki, get Məhəmmədə denən ki, başa sal ki, Made in Azərbaycan səhifəsini bağlasın və bu fəaliyyətdən əl çəksin, ondan sonra sizi rahat buraxacaq. Yox, hələ demişdilər ki, səni boşandıracaq, Məhəmmədə denən ki, səni yoldaşından boşandıracaq, Məhəmmədin bacısı ərsiz qalacaq və iki bacısı, onun başqa iki bacısı var, onları qrajdanski paltarda gəlib oğurlayacaqlar. Bunları deyən Azərbaycan polisidir. Bunu deyən bu şiddətlə, bu öz xalqına qarşı o pis bir söz var, onu edən bu Azərbaycan polisidir. Hansı ki, hər hansı bir üzdən iraq deputat nə vaxtsa polis olub, eyni işlərin 100 qatını edib, onun böyük qardaşı Bakı şəhər Məhərrəm Əliyev Bakı şəhər polisinin rəisi olub, Qoradelin, Məhərrəm çıxıb deyirdilər şəhərə, Ablava var. Hə, bax, həmin o Məhərrəm, Adil Əliyev, üzdən iraq deyir ki, o fəxr eləyib ki, Azərbaycan polisində işləyib, kiminsə keşiyində durub, bilirik kiminsə, nəyinsə keşiyində durub, o nə İlham Əliyevdir, Heydər Əliyevin ailəsidir və bugün hakimiyyətdə olan 5-6 ailədir. Amma bizim anamıza, bacımıza toxunurlar. Azərbaycan xalqı, bizim anamıza, bacımıza toxunur Azərbaycanın polisi. Bunu biz nə qədər qəbul eləyəcəyik? Biz bir-iki dənə ağır söz işlədəndə, pis söz işlədəndə deyirsiniz ki, nə söyüş söyürsünüz? Bizim anamıza, bacımıza toxunurlar. Bu bizə söyüş deyilmi? Mənə cavab verin. Ey mənim qeyrətli oğlanlarım, ana-bacı söhbət eləyən oğlanlarım, siz nə qədər? Siz nə qədər bunu qəbul edəcəksiniz? O özündən deyən oğlanlarımız var ki, Azərbaycanda, ha, qeyrətdən, namusdan danışan oğlanlarımız. Siz bilir misiniz ki, sizin də hər birinizin ailənizə əl qata bilər, bax, bu şərəfsiz polis. Çünki bunlara himayədarlıq edən dövlətin başında duran İlham Əliyevdir. Görün, nə günə qalmışıq ki, biz Azərbaycandan kənarda mübarizə aparırıq bu haqsızlıqlara, bu şərəfsizliklərə qarşı. Bizim anabacımıza toxunur bu polis. Halbuki dövlətin başçısı, özün qondarma dövlət başçısı elan eləyəndə and içmişdi. Bu bayraqdan öpmüşdü. Allah onun boynunu qırsın. Bu bayraqdan öpmüşdür ki, bütün Azərbaycan xalqına xidmət edəcək. Biz xaricdə yaşayırıq. Ola bilsin ki, mən demirəm, ha, elədir. Ola bilsin ki, onların aləmində biz yanlışıq. Amma mənim 2 yaşında körpəm, Məhəmmədin yeznəsi, atası, anası, mənim 12 nəfər ailə üzvüm polisə aparılır, terror olunur, təcavüzə məruz qalırlar və bu danabaşlar bizə deyirlər ki, onlar fəxr edirlər ki, danabaşsınız siz. Fəxr edirsiniz ki, siz polisdə işləmişsiniz. Niyə sənin kolegaların, əgər sən deyirsən ki, sən düzgün işləmişsənsə, sənin iş yoldaşların, polis dostların, qardaşların, nə bilim, əmin uşaqları, dayım uşaqları bugün bizim ailələrimizə təcavüz edirlər. Niyə susursan?
bir dövlət, bir millət vəkili kimi və 125 qoyun sənin yanında özün kimi qoyunlar yığışmısınız ora. Siz niyə heç bir bəyanət verdinizmi? Öz vətəndaşınıza qarşı niyə bu işləri görürsünüz? Budurmu sizin vətənə xidmət etməyiniz? Yəqin ki, bu Adil Əliyev eşidib ki, yaşlanmış, yaşı çatmış, ölməyə yaxınlaşmış məmurlar var, nazirlər var, nə bilim, kitabı bağlanmış nazirlər, məmurlar var. Ona görə kolkos qırırsınız ki, kolkos qırırsınız ki, sizə də bir post düşsün, hə? Görün siz nə qədər ləyaqətsizsiniz. Vicdanınızı satmışsınız, ləyaqətinizi satmışsınız. Hələ özünü ziyalı adlandıranlar belə yaltaqcasına, ləyaqətsizcəsinə İlham Əliyevə yaltaqlanırlar. Mən onun adını Xudayar qoymuşam. Çünki Danabaş kəndinin əhvalatında Xudayar bəy var idi, kənd Xuda. Bax, odur o. Rusiyanın əlinin altında, şallağı əlində Azərbaycan xalqına zülm edirsiniz. Siz hamınız buna layiqsiniz. Siz təhqirə, təhqirin təhqirinə layiqsiniz. Kaş ki, başqa dillər olaydı. Azərbaycanlılar söyüşü sevmirlər güya. Amma söyüşü hamımız qəbul edirik. Bugün Azərbaycanda bu hakimiyyət tərəfindən baş verən həyasızlıqlar anamıza, bacımıza söyməkdir. Siz nə qədər özünüzü, ailənizi qorusanız, xeyri yoxdur. Hamınızın qapınız döyüləcək. Evinizdə oturub güya öz ana bacınızı qoruyacaqsınız, qoruya bilməyəcəksiniz. Çünki bunlar elə başa düşürlər ki, bizim hamımız bura qoymuşuq. Nə istəsələr eləyə bilərlər bizimlə. Amma sizin qarşınıza çıxmağa oğullarımız var. Biz burada yaşayırıq. Burada Adil Əliyev, deyirsən ki, Avropada tez-tez olursan. Bilirsən Azərbaycanda mənim başıma nə oyun açacaqlar. Və Azərbaycanda 2009-cu ildə şərəfsizcəsinə məni şərləyib sənin şərəfsiz polis dostların, həmin o qoraddel şərəfsizləri məni şərləmişdilər. Ondan mənim anam öldü. Mən deyəndə ki, məhkəmədə Respublika Prokuraturasının qarşısında kamera var. Kişisinizsə gətirin bura o kameranı. Dedilər o gün kamera bağlanmışdı. Namussuzlar, abə qeyrətlər, siz ölkəni belə mi idarə edirsiniz? Azərbaycanı durmadan insanlar tərk edir. Sizin kimi ləyaqətsizlərin əlindən. Dövlətin başında duran despot, diktator, onun şəklinin yox, özünün yeridir tualet. Şəkillərinin hələ yeri deyil, hələ sizə sürprizlər hazırlayacaq. Siz Azərbaycanı tanıtmaqla məşğulsunuz. Hə, milyardlarımızı yedizdirirsiniz Avropalılara, Amerikalılara, nə bilim, dünyanın hər yerinə. Qarabağa ədalət aldınız mı? Qarabağı geri qaytardınız mı? Yox. Xocalı soyqırımı barədə hansı bəyanəti siz qəbul etmişsiniz? Bir millət vəkili olaraq, bir milli məclis olaraq, bir dövlət departamenti olaraq hansı qərarları vermişsiniz? Hansı Qarabağ faciəsini törədən şərəfsizlər haqqında iş açmışsınız? Hansını? Sarkisyanı qürurla deyir ki, şərəfsiz namussuz Sarkisyan deyir ki, mən Qarabağ döyüşlərində iştirak etmişəm. Sən etmişsənmi? Hə? Qarabağ döyüşlərində iştirak. Sən İlham Əliyev. Hə, hardaydın sən? Sən İstanbulda bazarda Ebru Gündeşinlə qucaq-qucağa öpüşürdün. Bizim qardaşlarımız vuruşanda. Mən Orduxan. Pul qazanırdım Rusiyada, Adil Əliyev. Maşınlar alıb göndərirdim Cəbrayıl rayonunun Horoğlu kəndinə. Mənim qardaşlarım, mənim kəndçilərim həmin o maşınların içində snaryat daşıyırdı. Quşçulara, Banazura, Zamzura, Hərəkülə, oraları bir post qururdu orada mənim qardaşlarım. Siz indi gəlib bizə deyirsiniz ki, siz gedib orada... Ay Adil Əliyev, sən məni mühacir adı qoymuşsan. Sən bilirsən ki, mən heç bir... oturum almamışam. Mən bura vətəndaş kimi gəlmişəm Hollandiyaya. Vətəndaş Holland pasportu ilə yaşadığım dövlətdən bura. Mən Rusiyada böyümüşəm, Rusiyada yaşamışam. Varımın, dövlətimin hamısını Azərbaycana yatırtmışam. Sizin kimi xainlərsə Azərbaycanın şərəfli, namuslu vətəndaşlarının malını, mülkünü talan edib Çexiyada, Rusiyada, nə bilim, orada, burada yatırım edirsiniz. Çünki güvənmirsiniz ki, Azərbaycanda siz heç kimə güvənmirsiniz ki, Azərbaycanda sülh olacaq, ədalət olacaq. Çünki o ədalətsizliyi yaradan sizsiniz. Azərbaycanı Suriyəyə çevirmək istəyən sizsiniz. Ona görə də malı mülkü daşıyırsınız xarici ölkələrə.
Azərbaycanı talan edirsiniz. Başında duran sənin o başında duran İlham Əliyev, onun ailəsi. İlham Əliyevin hələ pasportuna, Rus pasportuna baxın, onun propiskası Moskvadadır. Siz Azərbaycan sevərsinizsə, Azərbaycan istəyənsinizsə, sizin niyə hamınızın soyadlarınız Yev, Yav, Yovdur? Niyə dəyişməmisiniz hələ? Evlər, Yevlər, Əliyevlər, nə bilim, Usubovlar, Musubovlar, Rəsi, Yevlər, Məsiyevlərsiniz. Niyə dəyişmirsiniz adınızı? Əgər siz Azərbaycan sevənsinizsə, niyə Rusun hələ köləsi kimi adını daşıyırsınız? Məhəmməd, boksyor Məhəmməd dedi, Məhəmməd Əli, dedi ki, mən adımı dəyişirəm, qoyuram Məhəmməd. Çünki mənim bundan öncəki adım slave adıydı, kölə adıydı. Siz amma hələ də kölə adında qalmışsınız. Onların tək adları kölə deyil, onların özləri kölə. Sən deyirsən ki, o İlham Əliyevin pasportu qeydiyyatı Rusiyadır. Onun tək pasport qeydiyyatı Rusiya deyil. Onun şəxsiyyəti də Rusiyadır, onun mənəviyyəti Rusiyadır, onun asıllığı Rusiyadandır. Rusiyadan kölə kimi Rusiyada kölə rolunu oynayır. Putin nə edirsə, İlham Əliyev Azərbaycanda onu edir. Putinin bütün sifarişlərini yerinə yetirir. Elə bizim bu əksər siyasi məhbusların həbs olunmasının səbəbi də elə Rusiyadır. Rusiya nəyə əmr edir, o da onu yerinə yetirir. Çünki bilir ki, Rusiya gücə malikdir və əgər yerinə yetirməsə, Rusiyanın dediklərini yerinə yetirməsə, Putinin dediklərini yerinə yetirməsə, hakimiyyətdən gedə bilər. Təbii ki, İlham Əliyevin də məqsədi Azərbaycan xalqına xidmət etməkdir. Məhəmməd, bir dəqiqə, Tural, Məhəmməd zəng eləyib. Məhəmməd, səni necə qoşa biləcəyik, yoxsa kimsə Skype-dan qoşmalıyıb? İndi qoşmaq mümkün olmayacaq. Səs. Üç nəfər qoşula biləcək. Səsli danışa bilər. Yox, indi danışa qoşula bilməyəcək. Azad sözdən qoşula bilməzmi? Səsli, istəyirsən səsli danış da burdan. Məhəmməd, zəhmət olmasa indi sən səsini mikrofona qoyduq. Zəhmət olmasa son durumu denəndə. Ailən vəziyyət necədir? Yeznəni buraxdılar mı? Xəbər çıxıb mı ümumiyyətlə polis oğurlayıb, yoxsa kim oğurlayıbdır? Bir daha kəs salamlayıram. Eşidirsiniz dostlar. Eşidiliyir. Saat 9-dan mənim bir yeznəm ailəsi nə qədər zəng etsələr də, hər tərəfə baş vursalar da, yəni deyirlər ki, yəni bir adam yoxdur. Bilirsiniz ki, keçən ay 13-də də bir əsnə halı yaşandı. Bu ayın 13-də bir ay tamam olmuşdur ki, banditizmdə 6 gün saxladılar. 6 gün saxlayıblar banditizmdə Məhəmmədin yeznəsin keçən ay. Adil Əliyev, eşidirsən, baxırsan, gözümüzün içinə bax. Yəqin ki, izləyir bizi. İzləyirsən, sən bu kişilikdən, bu cəsarətdən danışırsan, iki körpə uşağı olan, heç bir günahı olmayan vətəndaşı uğurluyursunuz. Şərəfsizlər. Ay şərəfsizlər. Sonra da deyirsiniz ki, bizim ölkəmizdə sabitlik var. Budur mu sənin sabitliyin? Suriyə yoluna çəkən Azərbaycanı sənsən, yoxsa mənəm? Mən bunu durdurmaq istəyirəm. Mən bilirəm ki, sizin kimi xainlər Azərbaycanı qan çanağına çevirəcəklər. Əl çəkmək istəmirsiniz hakimiyyətən. Danış Məhəmməd. O yeznəmi 6 gün saxlayan sonra buraxdılar. Kesin ayına 13 saxlamışdılar. 6 gün saxladılar. Onun demək, bankisin patvanı saxlayıblar. O adama quru çörəklə su veriblər. Deyiblər ki, sən, yəni, düşən pay bundan ibarət. Vətəndaşına sənin göstərdiyinə bax. Quru çörək, su. Mənim ailəmə heç evdən gələn yeməyi də belə verməmişdilər. Mənim bacımın nəvəsi 2 yaşında. 39 qızdıma ilə 2 gün qaldı polisdə. Sən getdin buna bir baş çəkdin mi? Ləyaqətsiz xain. Bax, bu durumda, yəni bu günlərim Azərbaycan prezidenti deyil, biz cümləyət edilmişik. Azərbaycan prezidenti iqtisadi inkişafdan söz atdığını danışır. Əgər həm söz atdığından danışırsa bir prezident söz atdığını danışırsa, necə olur ki, onun vətəndaşı, siyasi partiya heç bir məsuliyyət daşımayan bir şəxs, Laçın qaçqın, közgün. Bu adam bilsidir ki, gəlib Bakıda tutulacaq, elə vallah böyük qalardı Laçında, elə şəhid olardı. Laçında ermənilərə gedib düşərdi, şirov düşərdi. Sən ermənidən, Laçından gəlib. Adam söz tapır, demək, istəyir, sizin xırtdəyiniz keçəcək bizim əlimizə. Keçəcək sizin xırtdəyiniz bizim əlimizə. İnsan bəlkə də peşmandır ki, bu günlərim gəlib, niyə görə Bakıda yaşayın? Deyər bəlkə də o düşünür ki, bantisin patvanında, Azərbaycan vətəndaşı olaraq düşünür ki, mən olsaydım düşünərdim, mən deyərdim ki, kər ki, mən ermənilər o vaxtı götürdü əsrliyə. Bəlkə də mənə qırmızı xalat və yaxud da başqa insan haqları təşkilatları ermənilər Qırmızı xaç xilas edərdi. Bugün qırmızı xaç da xilas eləyə bilmir. Çünki İlham Əliyev despot.
Düşüb bir Azər 10 milyonluq xalqın xırtdəyinə keçib əl çəkmir bu xalqdan. Bəli, bu gündə İlham Əliyev elə bir rolun obrazını oynayır. Dünyada eləsə bir insan yoxdur, eləsə bir şərəfsiz insan yoxdur. İlham Əliyev dinləyir. Mən sizə əmin edirəm ki, İlham Əliyev bütün bizim çıxışlarımızı izləyir. Və mənim İlham Əliyev demək istəyirəm ki, İlham Əliyev, sən bir dəfə Yezdəmi tutdun, buraxandan sonra gördün ki, mən heç bir adət yoxdur, Yezdəmi bura tutdun, buraxdın, heç bir təsir göstərmədi. Daha da mən daha gücləndim, daha da mübarizəyə atıldım, daha da bizim de canla başla Azərbaycan xalqı üçün çalışmağa başladı. Əmin edirəm ki, Yezdənin bu səfərdə həbs olunması İlham Əliyevi daha da sərt kəşfdə rüsva eləməmə səbəb olacaq. Yani İlham Əliyev bunun qulağını açsın, eşitsin. Bu günlərim o dinləyənlər var, ailə bilməsinlər ki, bunun Yezdəsini tutduqdur, sakit duracaq. Yox, sabahlar bir kişi Qırmızı Xaç Komitəsində müraciətim var. Deyəcək ki, mənim anam, atam, Yezdənim qalıb orada ermənilərin əlində. Bizim ermənilərin əlində. Deyəcəm ki, mənim atam, anamı xilas edin, deyəcəm Qırmızı Xaça. Görün siz nəyə layiq görün. Vəziyyət nə yerdədir ki, oğurlayırlar. Biri var ki, həbs elələr, həbs elələr. Nə ilə həbs eləsinlər? Xəbər eləyələr ki, ay bala, sənin ay, bunun iki uşağı qalıb orada, ağlar qalıbdır evində. Deyərlər ki, ay anası, ay nə bilim anası, bunu biz tutmuşuq, nəsə bir bizdədir də. Gör, həm səksəkədə saxlayırlar evdəkiləri, uşaqları, atasını, anasını. Həmçində özünü orada padvalda çürüdürlər. Adil Əliyev, minlərlə insanı sən və sənin qardaşın bax belə ailələrinin rızqına girmisiniz, ailələrini dağıtmışsınız, minlərlə insanın, sizin hamınız, tək sən deyilsin, sənin qardaşın deyil, İlham Əliyevin, Heydər Əliyevin ətrafında toplaşmış o şərəfsiz insanların hamısı Azərbaycan xalqının düşmənisiniz. Sizin o Heydər Əliyeviniz Levant Elpatrasyanla separat danışıqlıqlara gedib Qarabağdan demişdi ki, Kəlbəcəri Laçını siz girin, alın, mən Naxçıvandan sizə Atakiyə keçməyəcəm. Ordu yeritməyəcəm Ermənistanın üstünə. Siz bax belə satmışsınız Azərbaycanı. Siz belə satmışsınız Qarabağı. İndi də vəzifələr tutmuşsunuz. Siz elə bilirsiniz ki, 500 manat pulunuz var, Azərbaycan xalqına istədiyinizi edə bilərsiniz. Amma sizə onu deyim ki, Qaddafinin oğlu, 11 oğlunun biri Əl-İslamın 90 milyard dolları vardır. Onu tutup getirip Den Haag'da mahkeme eleyende. Siz unutmayın ki biz sizin başınıza oyun getireceğiz. Siz onu bizim ailelerimize tokunmakla demek istiyorsunuz ki sizin özünüz yok, aileleriniz de sizin gördüğünüz hayasızlıklara, cinayetlere şeriktiler. Siz onu bize demek istiyorsunuz. Demek sizin de ananız, bacınız var. İlham Əliyevin de arvadı kızı var, bacısı var. Adil Əliyev. O deputatlar, sizin de hamınızın ananız, bacınız, arvadınız, kızınız var. Siz bizim anamıza, bacımıza, arvadımıza, kızımıza tokunursunuz. Siz elə bilirsiniz ki bizim ne kadar dözebileceğiz, dayanabileceğiz. Sen kickboxing federasyasının başına ne oynaşmışsan, etrafına senin öz yaltaklarını yığmışsan. Ama bizim kickboxingle meşgul olan oğullarımız var. Az kalıplar küçelerde. Onlar yapışacak senin hırtdəyindən, bunu bil. Məhəmməd. Evdəkilər nə deyir? Artıq saat 12-dir. Nəsə deyirlər, danışmışsan son olaraq onlarla. Danışıqdan heç bir xəbər yoxdur. Sadəcə hər kəs gözləyir. Görək bu Yezdənin səsi hansı padvaldan? Göyçay polisinə müraciət ediblər. Göyçay polisi deyib ki, bizdə xəbər yoxdur. Qaynar Fəxtlər Daxili İşlər Nazirliyindən falan cəng etmişsiniz, müraciət eləmişsiniz. Hər dəfə müraciət etmişik. Bu adam başda tutulub. Bu adam heç Göyçayın əlaqəsi olmayıb, nə bir şey olmayıb. Həmişə atam tuturlar mənə. Atama deyirlər ki, artıq səni tutacaqsa heç bir xeyir eləmir, buna effekti yoxdur da. Yəni, qorxmur səni tutulmağından. Bu səfər mən ciddi yəni, insanlar tutanın ki, yəni, görsünlər ki, yəni, gör ki, bu Yezdənin ailəsi mənə təzyiq edəcək və mən mübarizəmdən dönəcək də fikirləşirlər. Amma bu axmaq insanlar fikirləşmirlər ki, daha da mənə mübarizəyə sevk edirlər ki, yəni, getirəm, Məhəmməd, daha da mübarizəni gücləndirirlər və Azərbaycan hakimiyyətinə qarşı daha da sərt. Nətə deyim, reaksiya verişləm bu əməllərinə görə. İlham Əliyev düşünür ki, ayın 11-də seçki keçirəcək və qalib gələcək, bütün halı paralı gələcək, hə, buna baxacaq. İlham Əliyevin şəkillərinin hamısını yapışdıracaq dünyanın hər yerinə, bunu bilin. Mən söz verəm İlham Əliyev ki, İlham Əliyev əgər bu... Diktator yazacaq, alnına yapışdıracaq, dünya tanıyacaq. Siz milyardlarımızı xəşdəyirsiniz, yeyib dağıdırsınız, Azərbaycanı tanıtmaq üçün hələ də heç kimə tanıtmamışsınız. Amma biz bir həftənin içində sizin o despot İlham Əliyevi, çünki odur sizin himayədarınız, siz onun adından istifadə edib Azərbaycanı dağıdırsınız. Odur sizə yaşıl ışıq yandıran, onun adından istifadə edib dağıdırsınız. Biz də onun şəkillərin dünyaya tanıdacaq o kim olduğunu. Biz onu tanıdacaq. Mən
mən eləyəcəm. Mən Məhəmməd lazım olacaqsa, tezis seçkilərinə qədər keçəm bu parlamentin qarşısında çadır açsam, çadır üstü şəkillərini doldurub yazacam o çadırın içində. Bəlkə o səbəbdən ki, Azərbaycan vətəndaşları bunlar necə alçaldırlar? Azərbaycan vətəndaşlarına bulan olan hörmət nə yerdədir ki? Laçından düşmüş bir qasqındır. Bu heç siyasi parti ilə mən nə əlaqəsi olmayan insandır. Mən onun yazışmamı göndərim. Mən onunla yazmışam 6 ay bundan qabaq. Bu adam mənlə danışmayan bir insandır. Tutar aparıblar, 2 dənə uşağı var. Bir uşağın 4 yaşı var, bir uşağın 6 yaşı var. 2 uşağın atasını siz tutursunuz. Siz ona hansı təzminatı vermişsiniz? Hansı maaşı vermişsiniz o adama? Uşaq da ata indi deməkdir lazım. Da indi ata ağlayır. İlham Əliyev yanında bunun bəyə dursa, eybi yoxdur. İlham Əliyev dursun. Amma İlham Əliyev düşünün, bilən dursun ki, bu uşaqlıq İlham Əliyevin o Babək yaxşı insanı, mən sadəcə Babək misal gətirməsin. İlham Əliyevin dərisini azadlıq meydanında soyacaq bu xalq. Mən əmin ola bilərsiniz ki, mən burada Azərbaycan xalqına səslənirəm. Bax, bu etdiyim mundar iləsiyə görə, bizim bazılarımıza, bizim analarımıza o dediyi sözlərə görə, İlham Əliyevin dərisin soyacaqlar, onu dilin ağzından çıxardacaqlar. Bu İlham Əliyev əmin ola bilər. Yox, bunlar, yox, adamı yandırana bax ki, biz söyüş soya bilmirik deyirik. Deyirlər, tam oradan ağzın bir belə əcdaha ağzı kimi ayırır, deyir, söyüş söymüyün. Ya bu, təhqir eləməyin. Ya bəs sizin qeyrətiniz namusunuzsa nə? Biz hansı mentalitetdən, hansı qeyrətdən, hansı namusdan, hansı müsəlmançılıqdan, hansı qafqatçılıqdan siz danışırsınız ki, bizim anamıza, bacımıza, körpələrimizə bulaşırlar bu şərəfsiz, namussuz, erməni qanından gəlmiş ermənilər. Siz sonra da bizə deyirsiniz ki, o nə söhbətidir siz dünənləri? Orduxan, sən orada petux söhbət eləyirdin, ağdan alırdın o sözü. Xiyar deyirdin. Budur da, ha? Xiyarın çıxardıb qoyub ortalığa deyir ki, kim istəyir götürsün. Bundan artıq neynəməlidir? Bundan artıq təhqir olar, biz edirlər. Bizim qeyrətli oğlanlarımız, Rusiyada yaşayan qardaşlarımız var. Rusiyada bizim qeyrətli, mən Rusiyada böyümüşəm. Rusiyada bizim qeyrətli oğlanlarımız vardır. Bəs siz niyə susursunuz, gözəl mənim qardaşlarım? Leninqradda Adil Əliyev Azərbaycanın pullarını gətirib restoran açıb. Leninqradda sən oxuduğun universitet, nə oxumusan heç bilmirəm, pul mən diplomunu almışsan. Biz bilmirik güya onu, mən Leninqradda yaşamışam. Leninqradda yaşayan Azərbaycanlı cəngavər oğlanlarımız, niyə susursunuz? Bu banditlərin cavabını biz nə vaxta qədər qaçıb bizim ölkəmizdən didərgin düşəcəyik, bu banditlər yiyəcək bizim ölkəmizin pulunu. Bu oyunu yoğunlar. Bu, yəni ki, bu Azərbaycan hakimiyyətinə deyiləs söz yoxdur. Yəni, bunu biz təqdir eləyəkmək, biz onları tənqid eləyəkmək. Yəni, Azərbaycan hakimiyyəti, yəni, nə deyək biz? Yəni, dünyanın ən axmaq insanlardır ki, bu ilə Azərbaycan hakimiyyətinin başında oturur. Bizim anamıza, bacımıza söylərlər üzümə qarşı, üzümüzə qarşı. Hələ deyirlər ki, siz söyüş söymüyün orada. Bu, demək ki, sənin bacılarını Qrajdanski paltarda oğurlatdıracaq. Məhəmməd, sus. Bu, ana bacı söyüşü deyil. Söyüşü oğurur, deyəsən mənim bacımı. Söyüş var, biri var ki, biz dilimizlə nəsə bir şey deyirik. Biri var ki, onlar həqiqətən də eləyir o təhqiri, o söyüşü əməllə həyata keçir. Erməni bizim Qarabağdan apardığı analarımız, bacılarımızı bunlar burada bugün bizə yaşadır. 25 il sonra. Qayıdıb polis deyir ki, sənin qızını iki polis gəlib Qrajdanski paltarda yoldan keçərkən maşına mindi və apardı. Bir qeyrətlər, bir cavab ver, nə buna? Söyüş budur da, təhqir budur da. Adil Əliyev, bu sənin üçün təhqir deyil. Millətin vəkilisən sən. Millətin adından güya seçilmirsən. Təbii ki, sən seçilməmişsən, səni təyin ediblər ona. Səni təyin ediblər ki, bax, bu kimi işlər görəsən, bu kimi əzaflıqlar edəsən sən. Xainliklər edəsən. Xainliklər edəsən sən. Talıyasan, oğurlayasan, polis kimi onun bunun cibinə narkotik atasan, şərliyəsən, onun bunun qızını, gəlinini maşına soxub, aparasan qrajdanski paltarda, elə formada. Və sonra da durub gəlib deputat olasan və mənəviyyatdan, şərəfdən, vətənpərvərlikdən dən burasan. Get maraqlan da, Məhəmməd Mirzəlinin ailəsi ilə maraqlan da, nə olar ki? Bəs sən millətin vəkilisin axı. Millətin vəkili olduğuna görə millətin sözünü deməlisən də, dərdi ilə, səri ilə maraqlanmalısan da, maraqlanırsan, ailəsi ilə maraqlan da, sən deyirsən ki, biz sivil mübarizə aparırıq. Özünüzü nəzarət tutursunuz. Yapın. Hansı sivil mübarizədən danışırsınızlar? Sən hansı sivil mübarizədən danışırsan? İlham Əliyev hakimiyyətə necə gəlib? Bu despot, bu debil necə gəlib hakimiyyətə? Atasının hakimiyyətini əlinə keçirib. Bu bir. İkincisi, insan qanı töküb. Bu iki. Sonra konstitusiyamızın içinə oturub. Bu üç. İstədiyin konstitusiya elə edir.
Bir gece yatır səhər durur deyir ki, seçki keçirəcəm. Bir gecə yatır səhər durur deyir ki, mənim arvadım vitsə prezidentdir. Nə bilim, bir naziri çıxardır, o biri naziri yerinə qoyur. Təhsil nazirin vergi naziri edir. Nə bilim, təhsil naziri indi qalıbdır. 2 ayda təhsil naziri yoxdur. Azərbaycanda 2 ayda təhsil naziri yoxdur. Bazar, Azərbaycanı Azərbaycan eləmişsin. Ya qanuna görə də apreldən sonra, seçkidən sonra təhsil naziri təyin olunacaq. İndi təhsil naziri təyin oluna bilməz. Təsəvvür edin, 4 ay təhsil nazirliyi boş qalacaqdır, başsız qalacaqdır. Çünki bunlara maraqlı deyil axı təhsil olsun. Bunlara maraqlı deyil axı insanlar maarifləndirsin. Adil kimi deyə bilirlər, olsun desin. Rüşvətlə qurtarmış, diplom almış insanlar lazımdır ki, o başından dursun, tərifləsinlər. Anar kimi sat, anar! Sən xalq şairsən, aç satqın anar! Ay qoca kaxtar! Niyə reaksiya vermirsən? Çingiz Abdullayev, çö ti malçiş, ti mutila. A ti çö malçiş diçaz? Ti ni pisatel, što li? Ha? Nigadyayi vy vse. Vy vse nigadyayi sabralis tam. I vy otvetite za eto vse pered narodom azerbaijanskim. Vy predateli. Чтобы беречь свою задницу, вы творите ужасы там, у нас на родине. Это наша родина, а вы предатели все, КГБшные агенты. И ваши родители были агенты КГБ. И сегодня вы творите ужасы у нашей страны, поддерживая этого долбика, деспота. Вы думаете, что вы даже не знаете азербайджанский язык, потому что вы ниже, выше азербайджанского языка себя считаете. Вы себя считаете элитой. А какие вы шакалы все, предатели нашего народа. Вы были всегда предателями, потому что вы всегда под Москвой лежали. И до сих пор лежите под Москвой. Негодяи вы все. Bir izləyici yazır ki, Anar özü də Göyçayın deputatı olubdur. Məhəmməd də Göyçay sakini. Qaqoy, hansı nə deputat Anar, qoca kaftar, ləyaqətsiz adam, debil. Deyir ki, dünyada deyir, qasırqalar olur, faciələr olur, nələr olur, nələr olur. Ona görə İlham Əliyevin siyasətini dəstəkləməli. Xəyanətkar qoca. Cəhənnəmdə yanarsan şeytan kimi, onsuz da siz dinə, imana inanmırsınız. Şeytanlar, Azərbaycan xalqının düşmənləri. Hə, Məhəmməd. Çora, mən son söz deyim, mən ayrılmaz burayım da. Mən son sözüm ondan ibarət ki, mən Azərbaycan xalqını səslənirəm ki, bax, bu qədər ədalətsizliyi görürsünüz, bu qədər nə şərəfsizliyi görürsünüz. Bizim bu ölkəmizə baş verir, bu Fransada, Almaniyada və yaxud da hər hansı xarici ölkədə baş, Suriyada baş verir, bu Azərbaycanda baş verir bizim analarımıza. Mənim anam sizin anasıdır, bütün Azərbaycanın anasıdır. Bu günlərim gəyib o Səncəri Davaşan demir ki, mən gəyib erməni ilə müharibə aparan, deyib ki, mən öz anamı qoruyacam. Deyir, Azərbaycanlılar anasını, bacısını qoruyacam. Əgər mən bu günlərim Azərbaycan xalqı bu məsələyə susursa, mən deyəcə sözüm yoxdur. Yox, Azərbaycan xalqı bu məsələyə susmayacaqsa, tək mən anama görə yox, bütün Azərbaycan anasına görə. Susmayacaqsa, öz haqqını deyəcəksə, canımız qurban Azərbaycanlar. Yenə də, yenə suslar deyən canımız qurban. Amma demək istəyirəm ki, Azərbaycanlılara susmayın. Nə qədər susacaqsınız? Hamınızın qapısı döyüləcək. Hamısının qapısı döyüləcək. Sabahlar gələcək, sizin ananızı tutacaqlar. Sabah gözləyin. Bura bilməyəndə etiraz edəndə sizin gəlib arvadınızı aparacaqlar, ananızı aparacaqlar. Nə vaxta qədər ananızı, atanızı, bacınızı aparmasına razı olacaqsınız? Nə vaxta qədər Azərbaycan xalqı? Rusiyada yaşayan azərbaycanlılar, 90%-ni, 80%-iniz ailənizi, ananızı, bacınızı, uşaqlarınızı qoymuşsunuz Azərbaycanda. Çünki vətənimiz deyə qoymuşsunuz. Gəlmişsiniz Rusiyada pul qazanırsınız, göndərirsiniz Azərbaycana. Adil kimi, nə bilim, anar kimi xəyanətkarlar da rüşvət kompleksi qururlar. Sizin o göndərdiyiniz pulları bizim anamızdan, bacımızdan alırlar. Amma görün ki, bizim vətənimizdə anamız, bacımız heç də təhlükəsizliyi təmin olunmuyub bu banditlərin əlindən. Biz anamızı, bacımızı qoyuruq, oradakı bizim vətənimizdir. Amma görün, ermənilər başına nə oynaşdı Qarabağda bizim girov götürdüklərimizi. Bugün ana vətənimizdə İlham Əliyevin ətrafında toplaşmış xainlər nə edir bizim anamıza, bacımıza? Bundan kənara 100 manat, 150 manat müəllimə, həkimə maaş verir, medsestraya maaş verir, nə bilim, buxalterə 120 manat maaş verir. Bu təhqir deyilmi? Hə, Məhəmməd. Qubadaş, mənim tadil sözüm yoxdur. Mən Azərbaycan xalqına səslənirəm ki, mübarizə aparın. Qorxmayın, mən Məhəmməd Mirzə olaraq qorxmuram, çəkinmirəm, sona qədər mübarizə deyəm.
Yəni Azərbaycan hakimiyyəti ilə bir məsələ ki, Məhəmməd bir sindirə biləcək. Xeyr. Mübarizə daha da sərtləşəcək. Sabahlarım görəcəksiniz ki, mən nələr eləyəcəm. Bunu Azərbaycan xalqı görəcək. Və sabahlarım biləcəksiniz ki, artıq daha da mübarizəyə necə deyim sizə, canla başla. Yəni beynəlxalq namusu namusu oturanda danışırıq. Hə, yaxşı Məhəmməd. Oldu. Sağ ol. İnşallah yaxşı olar. Tapılar da sorağı. Oldu. Sağ ol Məhəmməd, sağ ol çıxdığın üçün. Sağ ol. Budur da Azərbaycan hökumətinin, Azərbaycan hüquq mühafizə orqanının, sisteminin, polis sisteminin görə biləcəyi iş budur da. Görə biləcəyi iş deyil bu. Şərləmə, prianum obrazam terror svoje nasi. İndi hakimiyyətdə olanlar var. Amma başda İlham Əliyevdən tutmuş, bu elə deputatlar Adil Əliyev və digər elə 125 deputat. Hansını görmüsən ki, sən Qarabağ müharibəsində iştirak eləsin? Heç biri. Dövlətin müsabaşında olanlar. Orada burada qaçanlar idi. Hamısı, nə bilim, İlham Əliyevin özü İstanbul, Moskva reisi ilə, praktika ticarəti ilə məşğul olan idi. İndi həmən polislər gücünü, qüvvəsini gedib Erməniyə göstərsin də. Adil Əliyev bizə deyir ki, niyə gedibsən Berlində? Sən nə eləmirsən? Karateistsən, nə bilim, kickboxingsən. Nəsən? Niyə kəşfiyyat edib bir dənə erməni generalı tutub gətirmirsən, hə? Kurtoy oğlan. Mən bu günləri məlumatlar gəlib Avropaya gələndə, ya başqa yerə gələndə əxlaqsız işlərlə məşğuldur. Daha o məsələdə niyə kəşfiyyat yaratmaq istəmirəm? Kəşfiyyat qrupu yaradıb gedib bir erməni generalı tutub gətirmirsən ki, dilqəminə Şahbaza dəyişəsən. Və İrəvana gedirdi axı İrəvana. İrəvana kimi gedirdi. O İrəvana getmək lazım deyil. Şuşa qalasındadır. Şahbaz o, bizim iki əsrimiz Şuşa qalasındadır. Bizim torpağımızdadır. Adil Əliyev. Orada əsirdi. Niyə gedib ona alabilirsiniz? Bundan pulunuz, maldan malınız, yanınızdakı idmançılar, pula satılmış idmançılar sənin yanındakilər. Pula satılmışlardır. Bunlar... Bizim dəyərli idmançılarımız var. Əllərindən öpərəm. Bunlar... Sən niyə gedib gətirmirsən? Bunların pulları ancaq bir öz pullarını daha da artırmağa sərf olunur. Biz bir öz işlətlərlə xərclənir. Bir də ki, xaricilərə pul yedirtməkdir. Avropalılara pul yedirtmək ki, bunlar sussunlar. Azərbaycanda insan haqlarının boğulmasına, medianın azadlığının boğulmasına sussunlar Avropalılar. 2.9 milyard, 3 milyard dollar pulu Avropalılara yedirdilər ki, tək Avropalılar... Atasına lənət o pulu yedirdilər Avropalılara. Və o pulları Azərbaycanın puluna, Azərbaycanın dövlətçiliyinə, malına, dövlətinə xəyanət edənin atasına lənət. Haramı olsun, nəslinin kökünün haramı olsun o. Əgər bir manatın Azərbaycan dövlətinin xəyanət edirsinizsə, ləyaqətsizsiniz, xainsiniz hamınız, o pula əl basırsınızsa, dövlətin manatı xərcləyirsiniz. Özləri hər şeyi, mənəviyyatlarını, vicdanlarını pula satıblar, hər şeyi pullar ölçürlər. Elə düşünürlər ki, xaricdə yaşayan azərbaycanlılar, hansı ki o azərbaycanlılar bizim kimi azərbaycanlılar, öz gördükləri, öz işlərinin hesabına pul qazanırlar, aylıq maaş alırlar və yaxud da ki bizneslə məşğuldurlar, alın təri ilə qazanırlar. O Adil Əliyev kimi gedib onun bunun batısını həbs edib, şərliyib, onun bunun günahsız insanların cibinə narkotik atara baxdı. İlham Əliyevdən də medal alıb sinəsinə qoymurlar. O şəkildə, o əclaflıqla pulu yığıb, gəlib Çexiyada özünə villa, sərvət, nə bilim, biznes qurmayıblar. Digər bizim kimi Azərbaycanlılar halal zəhməti ilə pul qazanırlar. Onlar kimi oğurluq etmirlər. Kickboxer olub bu, get, get görün. Düşünürlər ki, düşünürlər ki, nə tər yəni, insan necə vətənpərvər olar? Bunlar vətənpərvər deyil axı. Düşünürlər ki, necə vətənpərvər olmaq olar? Arada pul yoxdursa, arada mənafə yoxdursa, vəzifə yoxdursa vətənpərvər olmaq olmaz. Hə. Ona görə də bizim kimi özləri elədilər. Özləri elədi. Ona görə də bizim kimi insanlar dəlidirlər. Vətənində də cibində pul yox, başında yoxdur. Elə bir şey yoxdur. Çünki onu aşılayan İlham Əliyevdir. Bunların başında duran da Heydər Əliyevdir. Orda xan mən bir şey başa düşürəm. İlham Əliyev Azərbaycanın bütün sərvətlərini talayır. Belə yağını, balını talayır da, qaymaq yerlərini talayır. Və bunun kimi yaltaqlar və o həmən o güya alimlər, güya nə bilim yazıçılar, sənətkarlar, bunun kimi deputatlar, onlara nə düşübdür? Onlara da yəqin üstümü yaptılar. Qırımqırtı düşürdü. Qırımqırtı düşürdü. Sən nə düşürsən ortalığa? Sən millətin vəkilisən, ne? Sən millətin vəkilisən, millətin qeydinə qalmalısan, onun dərdi səninlə məşğul olmalısan. Bu rejimdən istifadə edib. O qardaşı ilə özü, onların ailəsi bilirsən nələr qazanıblar.
Bilirəm. İndi də ki, bu saat mən bayaq dediyim kimi, yəqin yer boşalır hardasa. Məhərrəm prezidenti aparatındadır axı. Hə. O oradan deyib ki, yer boşalacaq. Vay, baş yaltaqla sabından. Təhsil nazirinə beş olmaq. Bu kimi bunu? Güya həm də alimdir. Alimliyi gör nə üzərindədir. Kütləvi ixtişaşlara qarşı mübarizə metodları necə olmalıdır? Yəni, insanlar ayaqlananda, bunları devirmə astanasında, bunun yazdığı monografiya və budur. Gedin açın, oxuyun Wikipediyadan, bunun haqqında məlumatlardır. Bilmirəm, bu haranın nəyirsə, bunun adı məlumatları Wikipediyada gelib çıxır. Puldan bıraxırlar da, puldan bıraxırlar, pulları var. Həmin monografiyanı da özü yazmayıbdır, pulla yazıbdır. Hər kəs bilir, mən Elmlər Akademiyasında işləmişəm, bilirəm mən, 3 il Elmlər Akademiyasında işləmişəm. Monografiyanın birini, elmi də dərəcə almaq üçün 5000 manat pul lazımdır. Hər şey üçün Azərbaycanda puldur. Nə etmək istəsə puldur. Büyük İlham Əliyevin ailəsi, Mehribanın dissertasiyası və onun atasının nə bilim nə hamısı pulla Adil Əliyev, nə bilim o birisi vardı Aqil Əliyev, o nə idi şey bir şahinə söyüşdü, Cəlal Əliyev. Bunların hamısının işin bir akademiklərinə bax bunların. Yəqin təzə sıralar çıxardacaqlar, təzə insanlar, kateqoriyalar çıxardacaqlar. Sabahlar çıxıb deyəcək ki, alimlər İlham Əliyevi dəstəkləyib. Kişiliyi, cəsarəti olan... Çıxıb deyəcəklər, qoyunlar İlham Əliyevi dəstəkləyib. Ölkədə bugün İlham Əliyevi dəstəkləməməlidir. Çünki qorxursunuz ki, hakimiyyət gedəcək, sizin hamınız qorxaqsınız. İlham Əliyev də qorxaqdır. Cəsarətli oğul hakimiyyətdən yapışıb, gücünü sınamaz. Bizim kimi, bax belə, o boyda hakimiyyətə, o boyda nəyə qarşı savaşar. Duxunursa, deyirlər ki, erməni, hər gün mən erməni səfirliyinin qabağında miting eləyərəm. Erməni səfirliyinin vurub pəncərəsini belə qıraram. Mənə kim neyiniyəcək? Amma bir dəfə İlham Əliyevin şəkilin tualetə yapışdırmağınla anamızı, bacımızı terör edirsiniz. Erməni səfirliyinin qabağında miting eləməyə nə var, hə? Sarkisyana badaya 1000 dənə filmim var. Çıxmışıq, eləmişik, bugün birini paylaşmışdım. Nə var, hə, onu eləmək? Erməni işləyən bizi dünənlər dedim. Erməni işləyən bunlardır da. Erməniyə sərf edir ki, İlham Əliyev otursun orada daha 7 ildə, daha 25 ildə Qarabağ ermənilərin olsun da. Cəsarətli Erməniyə... Azərbaycan oğlanlarına səslənirik. Bu rejimə qarşı kəskin mövqe qurun. İnanın mənə, nə qədər, bax sizə deyirəm, Allaha and içirəm, mənim həyat təcrübəm buna imkan yaradır ki, mən sizə onu çatdırırım. Mən həyatda çox şey görmüşəm. Məni tanıyanlar hamısı bilir. Dünyanın ölkələrini gəlmişəm. Kimin ki qarşısından qaçsan üstana gələcək. Bu Azərbaycan xalqı nə qədər aşağı yensən, geri çəkilsən, hər birinizin evinizə girəcək bu rejim. Bir məlumatı demək istəyirəm. Elə bu günləri öyrəndim mən. Həmin bu bizi aşağılayan, öz zənnincə bizi aşağılayan, təhqir edən və bizi erməni pərəz, xain, nə bilim, qabuyan adlandıran bu deputat bu günləri Avropada yaşayan bir azərbaycanlıya, qadına, onun profilini tapıbdı, Facebook profilini, hansı ki o da həmən aksiyada, Berlində olan aksiyada iştirak edənlərdən biri idi. Ona götürüb mesaj yazıbdı. Mən sizi tanıyıram. Hədələyici bir mesaj yazıb. Mən sizi tanıyıram. Sizin kim olduğunuzu bilirəm. Qadınlarınıza mesaj göndərirsiniz, xəyanətkarlar. Mən bilirəm, neyiniyəcəm. İndi Adil Əliyev bizi izləyirsə, o deputat, qorxaq deputat. Qadınlara ancaq söz göndərən, mesaj yaza bilən deputat. Hansı ki, bizə yaza bilmir, bizlə qarşı-qarşı otura bilmir. O deputat utanmalıdır ki, bir qadına yazı yazır və qadına hədə qorxu gəlir ki, mən sənin başınla oynasacaq. İzləyicim. İzləyirsə görür, bilir mən kimi nəzərə tuturam, o görür. Bildi kimi nəzərə tuturam mən. İzləyicilərim bir gün görürəm ki, 10 izləyicim, 15 izləyicim azalıb. Mənim izləyicilərim var Facebookda. Adil Əliyevdən də az deyil. Bunu bilir. Bir də görürəm, mesaj gəlir bir adamdan mənə ki, bəy, məni girdilər, qorxutdular. Orduxan bəy, məni girdilər, qorxutdular. Nə qədər düşürlər bunlar aşağı ki, adam... Nə qədər alçalmışsınız? Deputat girir. O məsəl üçün... Bir videodur, videonun altında like eləyənlərdir, ya komment yazanlardır. Bunun gör nə qədər işi gücü qutarıb ki, artıq, nə qədər səviyyəti düşüb ki, artıq. Like eləyənləri seçir bir-bir.
axtarır, girir profilini, araşdırır ki, bu harada qalır, bu kimdir, bu orada iştirak edib yoxsa yox, bunun mitikdə şəkili var yoxsa yox, qoy buna hədə qorxun gəlin. Nə qədər söyləyəsiniz? Alçaqsınız, boyunuzu yerə soxun. Soxun boyunuzu yerə, nə günə düşmüşsün. Dövlət idarə edirlər bunlar. Bir dövləti idarə edirsiniz, siz. Trollar idarə etmirlər, yollar verirlər. Puldan yığırlar, puldan. Çünki İlham Əliyev elə bir sistem qurub ki, bunlar insanların dövlətdə funksiyasının pulu ilə ölçürlər. Kemaləddinin 10 torba pulu var. Nə bilim, kimin pulu çoxdursa o hörmətçidir. Kim daha əclafdırsa, daha çox şərəfsizlik eləyibsə, daha çox günahsızı, nə bilim, ehtiyacı olanın qanına girirsə, o yaxşı insandır bunlar. O yaxşı insandır bunlar üçün. Nə qədər alçaqlar var yığın ətrafınıza. Azərbaycan xalqının haqqın yediyinizə görə burnunuzdan gələcək. Biz gətirəcəyik. Cəngavər oğlanlarımız Azərbaycanda bax bura qədərdir. Və mənə hər gün mesajlar gəlir. Adil Əliyev, hazırlaş. O cəngavər oğlan mənə deyirsən, ha gəl bura. Gəl bura, burada danışaq. Çünki mən burada 30 ildir yaşayıram. Kim boksiyordur? Hə, Azərbaycanı da ki, dırnağım qədər sevə bilməzsən. Mən Azərbaycanda sən king boksiyor. Mən Azərbaycanda Rusiyada, nə bilim, Avropada qazandığım pullarla sportda tikəndə sən anabacı tutdururdun kiməsə. Fahişə xanalar saxlatdırırdın polis rəisi olduğun rayonlarda. Statusa nə yazılır bu günləri? Yenə mən Cəbrayıl rayonunun Oroğlu kəndinə maşınlar gətirəndə, qardaşlarım onun içində snaryat daşıyanda, sən burnunu kakaşkasını eşirdin. Dünən də bunu dedim. Siz kiminlə kimi müqayisə edirsiniz? Mən mühacir olmamışam. Mən Avropada status almamışam. Mən 30 ildir Avropada yaşayıram. 30 ildir. 15-14 yaşımdan mən Azərbaycanı tərk etmişəm. Bunların başında duran kimdir? Qami Nusubovdur da bunların naziri, hə? Polisin naziri. Azərbaycanda polis deyəndə, Azərbaycan polisi deyəndə başqa ağlaya heç nə gəlmədi. Sən gör, dünyanın heç bir yerində yoxdur ki, polis deyəndə terör yadı düşsün, şəlliyən, qorxan adam. Burada məsəl üçün adamın problemi olanda polisin üstündür. Amma Azərbaycanda cəmaat polisdən qaçır ki, qıraqda qalın, polis məni şərləməsin. Yox, güya ki, bunlar bizim qarşımıza təhbətəkə çıxarsın sən mənim qarşıma. Mən Azərbaycana gəlsəm, belə danışsam, belə tənqid etsəm, sən 20-30 polis döyməyəsən mənim üstümü. Danışır da, bir profildə yazır da, onu Facebook-da, mediyaya gəlçıxır da, güya bir deputat da sivir. Avropiyada gələndə bir 5-6 bodyguard gətir, əv özünü, kim boksiyor. Çıxmayın sən aşırdaram. Çox görmüşük sizin kimilərini. Onların bacardığı ancaq Azərbaycanın siz Azərbaycanın padona görə, məbsiyə görə şefliyə eləyirsiniz. Biz amma qolumuza görə, ağlımıza görə, canımıza görə dünyanın hər yerində ad qazanmışıq. Söz qoymuşuq. Məni tanıyanlar Rusiyadan bilirlər. Heç kimin qabağından yeməmişəm. Və buradan çağırış edirik. İndi elə haqqında danışdığımız polislərə, Ramil Usubova, əgər xəbər gedib İlham Əliyevə çatacaqsa, İlham Əliyevə də müraciət edirik və buradan çağırış edirik. İstifa versin İlham Əliyev. Məhəmməd Mirzəlinin ailəsinə olan təzyiqləri durdurun, dayandırın. Və anlayın ki, bizim Azərbaycandakı ailələrimizə qarşı etdiyiniz təzyiq, terror bizi yolumuzdan döndürən deyil. Biz danışırıqsa yenə danışacağıq. Haqqı bildiyib, bildiyimizi yenə deyəcəyik, susmayacaq. Biz sizin kimi nankör deyilik. Biz bu vətəni sevirik. Vətənin sizin tərəfinizdən oğurlanmasına, talanmasına göz yuma bilmirik. Biz yaşayırıq Avropada, görürük ki, insanlar necə yaşayır, necə yaşamalıdır, insan kimi necə yaşamalıdır, dövlətin vətəndaşına münasibəti necədir, necə qeydinə qalır, vətəndaş dövlətinə güvənir. Biz istəyirik Azərbaycanda da belə olsun. Biz istəmirik ki, Azərbaycanda sizin tərəfinizdən xalq talansın, sərvətləriniz talansın. Əliyə qəssizlər, şərəfsizlər, namussuzlar, siz bizi erməni adlandırırsınız. Bu bayraq bizim bayrağımızdır. Xəyanətkarlar, köpəklər. Amma 11 apreldə İlham Əliyevin rəhbərliyi altında, bu bayrağın altında, seçki qutularında əsl mənəviyyatsızlıqlar yaşanacaqdır. Adam utanır, xəcalət çəkir ki, xəcalət çəkir ki, hər qutunun seçki məntəqəsində, seçki qutusunun yanında böyük bir metrdən yuxarı olan
bayraqlar var və bizim o müəllimlər, bəzi müəllimlər şərəfini satan satmışlar və o məntəqə sədrləri, Mərkəzi Seçki Komissiyasının işçiləri, rüşvətxor və saxtakar işçiləri, Məzahib Pənahov və ümumiyyətlə prezidentə kimi olan hər kəs, bu rejimə qulluq edən hər kəs bu müqəddəs bayrağın altında seçki qutularında təhqir edəcəksiniz o bayrağı edirlər. Xalqın səsini oğurlayırlar. Ən böyük oğurluq elə xalqın səsidir. Xalqın səsini oğurlayıb prezident olursan, xalqın səsini oğurlayıb deputat olursan, hani o dünyanın ən böyük bayrağı qalxmışdı. 30 milyon da pul yemişdi. Qeyrətli oğlanlarım, bayraq bayraq erməni erməni, Sarkisyan Sarkisyan eləyən şərrəfsiz namussuz da bizi təhqir edənləri deyirəm ha. Hani? Hani o bayraq? 30 milyon yeyib İlham Əliyevin ailəsi o bayraq üçün. Hələ biz bilən. Hani o bayraq? Məhəmməd Mirzəlinin ailəsinə olan təzyiqi dayandırın. Əgər dayandırmasaz, istər biz, mən, Orduxan, Məhəmməd Mirzəlinin özü və Avropada yaşayan digər azərbaycanlılar. Rusiyada yaşayan azərbaycanlılar, susmayın. Biz əlimizdən gələn hər şeyi, hər vasitədən istifadə edəcəyik ki, İlham Əliyevin hakimiyyətini Avropada utandıraq, yerə salaq, yerə soxaq. Birinci Sarkisyan yox, birinci bizim düşmənçiliyimiz, birinci bizim mübarizəmiz Əliyevə qarşı olmalıdır. Bu rejimə qarşı olmalıdır. Çünki onlar da saxlayan Qarabağı, Xocalını, Sarkisyanı yaşadan. İnanın ki, biz Əliyevləri devirsək, Qarabağda alacağıq, güclü dövlət quracağıq, bəlkə heç müharibəyə ehtiyac olmayacaqdır. Bəlkə yox olmayacaq. Güclü dövlət olduqdan sonra, güclü iqtisadiyyata sahib olan bir ölkə olduqdan sonra, vətəndaşları obrusu ölkələrdə dilənçi, pəraşqı satan və qabuyan olmayandan sonra, öz ölkəsində xan kimi, şah kimi yaşayandan sonra, digər dövlətlər də bizlə hesablaşacaqdır. Ermənistan gəlib bizim masamızda, Sarkisyan gəlib bizim masamızda, bizim demokratik seçilmiş prezidentin masasında, qarşısında, lağlağı ilə İlham Əliyevin qarşısında oturduğu kimi, nargilənin üzünə pülədiyi kimi yox. Sigaret çəkməyəcəkdir. Deyəcək ki, gəl, danışaq, şərtimizi qoyaq ortalığa, mən sülhə hazıram, torpaqları qaytarmağa hazıram və s. Bu nə edəcəkdir? Vallah bu nə edəcəkdir? Bu, yəni tarixdə bunlar hamısı yaşanıbdır. Kim güclüdürsə, kimin insanları, vətəndaşları güclüdürsə, onlar qalib gəlirlər. Müharibəsiz belə, döyüşsüz belə, qansız belə qalib gəlirlər. Birinci ölkəmizdə demokratik quruluş qurmalıyıq, bunları hakimiyyətdən qovmalıyıq. Bu şəkildə bu əclab polis sistemini yox etməli, analarımıza, bacılarımıza qənim kəsilən, nə bilim, şəhid ailələrinə, vətəndaşlara, əlillərə qarşı qənim kəsilən polisləri, polis sistemini yox etdikdən sonra həqiqətən o demokratik ölkələrdə olan, o polisini gördüyü zaman sevinən insanların, vətəndaşların ölkəsini qurduğumuz zaman öz ölkəmizdə, onda həqiqətən də biz qalib olacaq. Erməninin də qarşısında qalib olacaq, hər kəsin yanının qarşısında qalib olacaq. Qeyrətli, namuslu, ağıllı, vətənsevər oğlanlara, qızlara səslənirəm. Susmayın. Susmayın bu şərəfsizlərin qarşısında. Şərəfinizi qorumağınızın birinci amili susmamaqdır. Bunlara üzünə deyəcəyik ki, xəyanətkarsınız. Xəyanətkarsınız. Heç də qorxmayın ki, sizin işsiz qalacaqsınız, çünki diplomunuzda bir aksaqlıq var. Çünki onun hamısını yaradan bunlardır. Nəysə, nə qədər danışmaq? Bilmirəm, nə qədər danışdıq. Bir sırada kimi danışırıq, amma danışdıqca bitmir. Çünki bunlar hər gün elə bir əclaflığa, elə bir çirkinliyə, elə bir çirkəva batırlar ki, bizə, ailələrimizə, bütün Azərbaycan xalqına elə bir zülm yaşadırlar ki, hər gün danışanda yenə azdır. Hər gün danışanda azdır, danışmaq lazımdır. Biz danışırıq və izləyicilərdən, hər kəsdən, bizi izləyənlərdən, videolarımıza baxanlardan, çıxışlarımıza qulaq asanlardan, onlar da susmasınlar. İlham Əliyevin şəkillərin, bax Azərbaycanda, varziyə qoşulsunlar, susmasınlar. İlham Əliyevin şəkillərin kopya eləyin, üstündən diktator yazın, bir gecədə hər yerə yapışdırın. Bax bu aksiyanı keçirin. Rusiyada, dünyanın hər yerində, Azərbaycanda, rayonlarda, kəndlərdə divarlara yapışdırın. Rədd ol İlham.
Rədd olsun onun arxasında duran mafiya. Bax belə eləyin. Belə də eləyəcəyik. Biz də eləyəcəyik. Amsterdamın, Hollandiyanın, Belçikanın, Almaniyanın, İngiltərənin, Kanadanın, Amerikanın hər yerinə yapışdıracağıq. Rusiyada da yapışdırın, Moskvada, Leningradda, böyük şəhərlərdə, Azərbaycanın içində, Sumqayıtda, Bakıda, Gəncədə gecə ilə yapışdırın, qorxmayın. Polis yaxınlaşanda da 4-5 nəfər qupuyun ağzına o şərəfsiz polisin. Bunu mən sizə deyirəm. Əgər nəsə yapışdırsanız, hər hansı bir aksiyanız olsa, çəkin videoya və yaxud da ki, foto çəkin, şəkil çəkin və göndərin bizə. Biz sizin həmən o aksiyanızda yayımlayarıq və görsünlər ki, dünyanın hər yerində öz vicdanını pula satmayan, susmayan insanlar var. Göndərin bizə, biz yayımlayarıq. Bizim anamıza, bacımıza bulaşan polisi döymək lazımdır. Biz onlar kimi şərəfsiz, ləyaqətsiz deyilik ki, gedə yolların anasına, bacısına bulaşaq, amma dişlərin qırmaq lazımdır onların. Sabahları Bonn şəhərində, Almaniyanın Bonn şəhərində BMT-nin ofisinin qarşısında aksiyamız olacaqdı. Elə Məhəmmədin ailəsinə olan təzyiqləri orada da bildirəcəyik. Onun şəklini çıxardacağıq. İlham Əliyevin diktator olmasının böyük bir plakatını çıxardacağıq. Və göstərəcəyik, BMT-yə göstərəcəyik ki, İlham Əliyev gəlir New York-da BMT-nin tribunasında sənə, sənin qurumuna yalanlar danışır. Deyir ki, Azərbaycanda hər bir azadlıqlar qorunur. Demokratiya var, insan haqları qorunur. Hanı dünənləri bir 21 yaşlı bir gəncin yeznəsini, Azərbaycandakı yeznəsini, günahsız yeznəsini, iki uşaq atasını, körpü uşaqlarının atasını tutuldu. Deyəcəyik o BMT-yə, hain olduğunu deyəcəyik o BMT-yə. Elə bilirsiniz ki, bizim gücümüz çatmır Avropalılara. Neçə dəfə videolarımı paylaşmışam, girmişəm Avropa parlamentinin içinə, demişəm, ikizli şərrəfsizlər, İlham Əliyevlə oyun oynuyorsunuz. Neçə dəfə demişəm, deyirlər ki, Avropanın pulu ilə nə bilir. Erməni nə qoduqdu ki, Ermənistanın... Ermənin nə qoduqdu, alçaqdı ki, mən onun pulu ilə nə isə eləyəm. Şərrəfsiz erməni, siz özünüz hamınız şərrəfsizsiniz onlar kimi, ermənilər kimi. Araşdırmasını aparıram indi mən. Araşdırmasını aparıram, yayınlayacağım, yaxında onu yayınlayacağım. Azərbaycanlı məmurlar var ki, içərilərinin nazirləri var da, deputatlar da var. Onların Ermənistanda, Yerevanda, Sevanda, bizim Azərbaycan dili ilə desək, Göyçədə, villalar var, bizdə şəbəkələr var, restoranlar var. Öz dayıları ilə bərabər biznes şirkətləri var. Geçsin yapışdırsın. Adil Əliyev, oturmuşsan orada parlamentdə. Artur Rəsizadə və Ramiz Mehdiyev 1990-cı ildə yanvarın 18-də, 19-da Moskvaya telegrama vurur. Ki, gəl, türklər erməniləri qırır. Türklər erməniləri qırır. Sovet İttifaqının başına göndərmişdi. Bugünə qədər də Azərbaycanın baş naziridir. Nə görə? Sənin baş nazirindir. Axayın. Mükafatlandırıb da Heydər Əliyev onu ki. Səsini niyə çıxartmırsan? Artur Rəsizadə çağırıb. Bizim şəhidlərimiz var. Gedirsiniz, şəhidlər xiyabanı ziyarət edirsiniz. Şəhidlərin ruhu qənim olsun sizə, sizin vətənpərvər. Şərəfsizlər, belə vətən sevirsiniz siz. Belə vətən sevirsiniz, biz sevirik. Baxın, biz istəyirik ki, bir kərə yüksələn bayraq bir daha enməz. Məmməd Əmir Rəsulzadənin belə yaratdıqlarını siz yox edirsiniz. Bir dənə despot İlham Əliyeviniz var, onun da dədəsi despot Heydər Əliyev idi. Sattınız vətənimizi, Qarabağımızı sattınız, hakimiyyətə gəldiniz. Mafozo. Amma bütün mafiyaların, bütün diktaturaların sonu gəlir. Gələcək. 21-ci əsr sizin əsriniz deyil. 21-ci əsr sivil dünyanın əsridir. Demokratik dünyanın əsridir. İnsanlar, xalqlar, millətlər artıq azadlığa qovuşurlar. Müstəqilliyə və demokratiyaya qovuşurlar. Və anlayırlar ki, sizin idarə etdiyiniz sistem kimi tupoy deyirlər. Anlayırlar ki, ölkəni, xalqı inkişaf etdirmək yalnız demokratiyadan keçir. İnsanlara azad düşüncə, azadlıq verməkdən keçir. İnsanların pulunu talamamaqdan keçir. Hakimiyyətə gəlirsənsə 5 il, deyək, lap 2 dəfə seçilirsən İlham Əliyev, 10 il, çıx get də, çıx get də, sivil qayda budur, demokratiya budur, da yapışmamalısan zəli kimi ki, yox, mən ölənə kimi prezident olacam mən, atam ölənə kimi prezident oldu, mən ölənə kimi prezident olacam, məndən sonra yoldaşım olacaq, oğlum olacaq,
Bu xalqa xəyanətdir, bu ölkəyə xəyanətdir. Özünü güya diktator adlandırmır İlham Əliyev. Ölür heç diktator deyəndə ona. Seçki, Suriyada seçki yoxdur. İraqda seçki yox idi. Səddam Hüseyn 7 ildən bir prezident seçilirdi. Amma 92-98% səslə. Güya Şimali Koreyada seçki yoxdur. Hər bir diktatura ilə idarə olan ölkələrdə seçki var. 5 il, 7 il. Amma mən təsadüf eləmişəm, görmüşəm ki, xüsusən diktatura ilə idarə olan ölkələrdə 7 il olur. 5 il çox azdır. Hansı diktatordursa 7 il eləyibdi. İlham Əliyev, İlham Əliyev. Bu nə oyun oynuyor ki? Sen ne oyun oynuyorsun ay İlham Əliyev? Sen baksın bize. İnterneti açın İlham Əliyev baksın bize. Ne oyun oynuyorsun? Belki yayma koşarım. Facebook'a trollar bırakırsan ne bileyim girip bir. Özü girir stop yazır o bizim əvəzimizden. Saxta profili sen yaratmışsan İlham. Benim adımda saxta profili özün yaratmışsan. Arvatlara kızlara yazırsan ki Orduxanın profilini biz səni tanıyırıq. Gəlib evdə sən kik eləyəcəyik. Oğlunu tutub aparacağıq. Nə işıq salacağıq cibinə. Hamınız narkomansınız, yığışmışsınız orada. Bunlarda narkotika çoxdur deyə insanları daha çox narkotikla şərləyirlər. Kimdə nə çoxdur onu ortalığa atır. Ha, belə. Nəyi deyirəm mən? O İraqdır, Suriyadır və Qəddafidir, Liviyada. Bu ölkələrdə prezident seçkiləri 7 ildən bir keçirilirdi. Misirdə də həmçinin 7 ildən bir keçirilirdi. Azərbaycanda 5 ildə qalır. İlham Əliyev durdu dedi ki, mən onlarda, o diktatorlardan nəyimə istəyirdi, mən də qaldırıram getirilir. Ne günə qaldırır, kimləri özünə? Onların meyarları ilə getirilir. Sonra da deyirlər ki, siz Azərbaycanı Suriyaya çevirmək istəyirsiniz. İlham çevirir, biz çeviririk. Baxın, step by step, İngilizlər demişlər, addım addım, Azərbaycanı Suriyanın gününə salmağa aparır sizin o despot İlham Əliyev. Yox, bu deputat var idi, Adil Əliyev. Statusunda dünənləri. Palas boydu bir dənə statu, özü yazmayıb Allah haqqı. Dünənləri. Yazdırır. Biri buna komment yazıb ki, axı Adil bəy, siz görürsünüz ki, ölkədə vəziyyət necədir? Bu da altında komment yazıb ki, Suriyaya baxın. Siz Suriyaya baxın, şükür eləyin ki, prezidentimizin siyasətinin nəticəsində biz Suriya deyilik, biz İraq deyilik, biz Liviya deyilik. Yəni bu deyir ki, artıq o deyil amma Astanasındayıq da Suriyanın biz astanasındayıq. Dur bizim. Nə gündəsiniz hə? Sizin yerinizə Qaddafinin oğlu Əl İslam Qaddafi ağlasın hə? Den haqdadır içəridə. 90 milyard pulu vardı. Adil Əliyev, sənin 90 milyardın var? Yoxdur. 5-3 manat pulunuz var, elə bilirsiniz ki, dünya sizindir. Məncə daha Adil Əliyevin və bu kimi adamların adını çəkib onu şərəfləndirmək. Yaxşı, qoy çəkər. Qoy şişdin desin, hə, bizi də, bax, İlham Əliyev buna bir medal verəcəkdi. Gördün, məndən danışdılar, bir dəfə status yazdım, 2 gün məndən danışdılar, səni müdafiə edirəm belə mən. 2 gündə o da bizə yazdı. Palaz boyda yazmışsan hə. Vaxt sərf edib 2 səhifə o boyda yazı yazmazdım sən deyirsən. Naxçıvanda bir ağıllı söz var, dongili. Dongili. Ay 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 ay. Adam ya gülsün ya ağlasın. Gözəl xalqım, sizi nə günə qoydular? Sizi niyə bu qədər yer belə yıxdılar yerə sürüdülər? Anarlar, manarlar, nə bilim, nələr? Özləri ziyalı sayırlar. Ziyalı özləri sayana bax, hə. Bunlar ziyalıdırlar. Onlar ziyalı olsaydılar, ölkə bu vəziyyətdə olmazdı. Ziyalı. Məsələn, adicə ziyalı sözün, xalqım sizə çay, adicə ziyalı sözün belə sizə yanlış çatdırıb bu debillər. Ziyalı, inteligensiya demək, işıq. Hələ bilin nə tərcümədə ziyalı. Aydınlıq gətirən, xalqın gözünü açan. Onlar isə xalqın gözünü İlham Əliyevin güya siyasəti ilə bağlayırlar. Onlara ziyalı demək. Bugün mən sizə deyirəm ki, bu yaşayış deyil. Aydınlıq eləmək budur, aydınlıq gətirmək. Türklər deyir aydınlıq, işıq, ziyalı inteligensiya, intellekt. Anar nə intellekt? Sinonimin nə qədər tapıb desən, hansı bir desən, yenə başa düşmürlər onlar. Bu baş yoxdur onlarda. Çünki o başları ürəklə bağlı olmalıdır. Birinci ürək açı olmalıdır. Birinci adamın yerə ürək ağlı açı olmalıdır. Şey yazırlar. Bunda da yoxdur. Vicdanlar xalqımızı o qədər belə qandırıblar ki, belə şeylər. Anarlar, manarlar, ortalıqda tulalıq eləyənlər, nə bilim Çingiz Abdullayevlər, nə bilim o Mustafalar, klonlar.
intellekt şey sözün, ziyalı sözünü həqiqətən elə bilirlər ki, professor, yazıcı, şair ziyalı Azərbaycanda professor olmaq nə böyük bir şeydir ki, elmlər doktor olmaq nə böyük, alim nə böyük bir şeydir. Dediyim kimi 5000 manat versə, 5000 manat gedin elmlər akademiyasına hansı sahə üzrə istəyirsiniz? Gedin elmlər akademiyasına həmin xüsusi institutlara, məsəl üçün deyə zoologiya institutu, məsələn deyə şəkşinastıq institutudur, fəlsəfə institutudur, ədəbiyyat institutudur. Gedin 5000 manat pulunuz varsa alim olacaqsınız. Azərbaycanda alim ziyalı olmaq bu deməkdir. İnsanın birinci şəxsiyyət olmalıdır, mənəviyyət olmalıdır. Sən atacaqsansa öz şəxsiyyətini ayaqlar altına 5 manata görə, onda sənin alimliyin də heç nədir. Nizami Gəncəvinin yoxsa bir atalar sözü var, deyir elə hamının bildiyi şey. Alim olmaq asandır, yəqin indiki adam olmaq lazımdır. Adam olmaq çətindir. Yəqin o atalar indiki dövrü görüb deyiblər onu. Alim olmaq 5000 manata da asandır. Gedib bir 5-10 il işləyərsən. 5-10 ay işləyərsən o 5000 yığıb aparıb verərsən. Onsuz da Azərbaycanda alim olanların əksəriyyəti hamı yox. Dürüst alimlər var, həqiqətən də alimlərimiz var, mən tanıyıram. Amma məmurların əksəriyyəti alimdir. Sən bilirsən o Donqlis Yavuz Donqlisov elmlər doktorudur. Donqlis Yavuz. Ramiz Mehdiyev akademikdir. Akademik. Ramiz Mehdiyev. Xalqın pullarını talayan. İkinci adam, ölkənin ikinci adamı. O boz kardinal deyən. Akademikdir. Bu adam. Serri kardinal. Siyavuş Novruzov, İlham Əliyevin özü alimdir, bilirsiniz siz onu, elmlər doktorudur, siyasət üzrə. Şey üzrə, dəri alveri üzrə, dəri alveri üzrə, İstanbulda Ebru Gündeş ilə keftə, nəysə, Rəşid kişi var, danışır, həkimdir, bax, odur ziyalı, bax, odur ziyalı, bildiniz, anar o. Siyasi fəlakət baş verir deyir başqa ölkələrdə İlham Əliyevin əlindən öpün. Qoyun yerə soxmaq qoca çaxda. İranda zərzələ olub. Deyirlər ki, belə eləməyin. Çünki İlham Əliyevin atası Heydər Əliyev o dünyadan dua oxuyub göndərir. Pülüyür, pülüyür. Ruhları göndərir. Ya gedin ya, gedin ya, gedin ya. Gözəl xalqım, küçələrə axışın. Bunlara yedirtməyin malınızı, mülkünüzü. Qoymayın sizi alçaldalar, aşağılayalar, təhqir edələr, söhüş söyələr sizə. İlham Əliyev və onun bandası bugün sizə söhüş söhür. Bax, mən açıq deyirəm. Mənim bir-iki dənə ağır sözümü qayıdıb mənə başqa cür başa düşməyin. İlham Əliyev Azərbaycan xalqına ağır-ağır söhüşlər edir. Hamılıqla susmamalıyıq bu söhüşləri. Səssiz söhüşləri, dinlə yox, əməllə edilən söhüşləri qəbul etmək lazım deyil. Sadəcə susmaq lazım deyil. Deyir bunu hamı bilir, hamı bilir. Dostlarınıza, tanışlarınıza, iş yoldaşlarınıza, oxuduğunuz təhsil müəssisəsində, şagirdsinizsə belə məktəblər arasında, tələbəsinizsə universitetdə, tələbələr arasında bu fikri yayın. Etiraz edin. Demirəm, çıxın haradasa, polislə kəllələşin, dalaşın, dava edin, qarşı durma yaransın. Amma insanlar arasında siz də yayın. Bu, başa salın ki, tələbə o zülümü çəkməli deyil. Tələbənin yaxşı təqaüdü olmalıdır. Tələbəyə yaxşı pul verilməlidir. Tələbəyə subsidiya verirlər bir məktəbi oxuyub qutarmaq üçün. Almanyada pulsuzdur da universitetlər. Onlar deyir ki, işə düzələndən sonra verərsən o pulu. Gör ha, tələbəyə deyir ki, oxu qutar, işə düzələndən sonra o pulu termə ilə deyirlər də, yavaş-yavaş ödəyərsən geriyə. Azərbaycanda isə necədir? Azərbaycanda girir, pullu oxuyur məsəl üçün, dövlət müəssisəsində pullu oxuyur. Özün asır pulu verə bilməyən tələbəyə. Pulu verə bilmir, universitetdən bunu qovurlar və yaxud da gedir. Mən keçən il bir xəbər oxudum, həqiqətən də dəhşətə gəldim. Adam tələbə idi, oğurluq eləyibdi təhsil haqqını ödəmək üçün. Soruşurlar ki, nəyə görə sən oğurluq eləmirsən, mediada soruşur. Deyir ki, mən təhsil haqqımı verə bilmək. Gör, ha! Azərbaycanın təhsili budur. Adil Əliyev, bəs hamıya kömək edirsən, hə? Azərbaycanın təhsili budur da. Universitetə girmək üçün pul verirsən. Universiteti qutarandan sonra işə girəndə belə... Zeynəb xanlar orada getmişdi, Karsda bir dənə Azərbaycanın universitet qutarmış gənci görmüşdü şabalıq pişidiyi yerdə. Ta az qalırdı ki, belə ağu deyə o arvatlar qalırdı ki... Tanımırız sən kimsən, ay Zeynəb xanları. Zeynəb xanları və kim olubdur? 91-ci ildə Azərbaycanın müstəqilliyin əleyhinə səs verən insanlardan olubdur. Həmin insanlardan... Adil Əliyev,
Sənin bilirsən ki, baban Heydər baban Heydər baban 29 ya 31-di. Müstəqilliyimizin əleyhinə səs vermiş deputatların hamısını mühüm vəzifələrə təyin etdi. Bu nə oyunuydu? Çünki bu adam bu əmri bu vermişdi. 20 yanvar günündə yayımladığım videoda hər şeyi mən açıqlamışam, orada demişəm. Çünki bu adam elə 87-ci ildə qaçışdırıb Azərbaycanı. O 87-ci ildə Sovetin politbürosundan azad ediləndən sonra, Qarbaçov bunu işdən azad edəndən sonra qalmışdı tək, tənha və yalnız ümidi qalmışdı ki, yenidən qayıdım mən Azərbaycana və Azərbaycanda hakimiyyəti ələ alım. Azərbaycanda inanın 88-ci ildən elə 94-cü ilə atəşkəsə kimi, hələ indiyənə kimi də ermənilərlə də separat danışıqlar olubdursa, problemlərimiz olubdursa, bunun sayəsində olubdur. Bunun etdiyi hakimiyyətə gəlmək üçün etdiyi əməllərdən ibarət olubdur. Hakimiyyətə gəlmək üçün ermənilərlə belə separat danışıqlara gedibdir. Nə bilim, Sumqayıtda qan tökülməsinə, 20 yanvar hadisəsinin törədilməsində belə bu adamın əli vardı. 21 yanvarda Moskvada güya mətbuat konferansı keçirilirdi. O videonu mən yayımlamışdım, baxanlar baxıbdır. Orada 130 nəfər Bakıda şəhid olan 20 yanvar şəhidləri bir gün sonra bu adam gülür. Bu adam gülürdü. Rıza Qubadovdu, nədir adında? Şərəfsiz. Bir nəfər indi də deputatdı o. Şərəfsiz. O vaxtda onu çıxartmışdı ki, çıx məni təriflə orada. Çıxıb tərifləm, ya Azərbaycana bu hakimiyyətə gəlməlidir. Heydər Əliyev layiqdir Azərbaycanda hakimiyyətə. Hansı ki 130 şəhidin qanı axmışdı bir gün öncə. Bunun davası isə hakimiyyətə gəlmək idi. Bunun fikri, zikri hakimiyyətə gəlmək olubdu. Ermənilərlə danışıqlara gedibdi. Hakimiyyətə gəlmək üçün nə var, hər şeyi mübah hesab eləyibdi. Deyib ki, olar, xalqın qanı da axsın, Xocalı da getsin. Xocalı barədə də məlumatlar var, onlar barədə də mən yayımlayacağım. Kim olduğunu Kremlə göstərmək üçün. Axırda da 94-cü ildə çox utanc verici bir separat danışıqlara getdi əvvəlcə, sonra da güya sülh sazişi imzaladı, güya atəşkəs imzaladı. Nədir atəşkəs? Sənin atəşkəsin vaxtında indi hər gün bir əsgər olur cəhbədə. Hər gün bir əsgər olur. Budur sənin atəşkəsin. Bu da atəşkəsin. Güya gedib Lələtəpəni alıbdı. 5 qarış yol alıbdı. Kənd alıbdı bir dənə. Bütün günü barbar bağlılar Astevesində, nə bilim, digər kanallarında, səhifələrində, nə bilim, nəyində ki, İlham Əliyevin gücü ilə Lələtəpəni almışıq. Orada yüzdən çox, aprel döyüşündə yüzdən çox şəhid getdi. Yüzdən çox şəhid Lələtəpəyə görə. Bir Lələtəpəyə görə. Həmin o qolunu itirən oğlanın başına Bayramovun başına nə, Arzu Bayramovun başına nə oyna çıxdı? Daş kəsə, Adil Əliyev cavab verdi. 20 min maat pulunu alıblar onu. 20 minin oğurlayıblar, maxinasiya qurublar daş kəsənin icra başçısı ilə Gəncənin icra başçısı. Cəllabaddan Əziz Əlizovu dəyişdilər, yasamala qoydular. Yasamalda evlər söküləcək, orada pullar dağıdacaqlar. Lələtəpənin alınmasını göyə bayram edirlər. 100 nəfər şəhid verdik biz, bir lələ, bir kəndə görə. İlham Əliyev deyir ki, mən İravana kimi gedərəm, İravana alaram. Onda bu düşüncə ilə biz İravana kimi getsək, 10 milyon şəhid verərik biz. Bir kəndə 100 şəhid verdi. Bir kəndə 100 şəhid. Bu da bunun strategiyası, bu da bunun hərbisi. Gör, bunlar nə qədər ləyaqətsizdir, kəşfiyyatın pulunu yeyiblər. Bir ordunu kəşfiyyat... Əskəriyə gedən hər kəs bilir ki, ölkədə əskərin malını necə yeyirlər. Necə yeyirlər, bunu hər kəs bilir. Siz nə qədər danışsanız da, nə qədər ölkəmiz inkişaf edir İlham Əliyev desəniz də, hər kəsin evindən əskərliyə oğullarımız gedir. Hər kəsin evindən gedir. Bilir ki, əskərliyimiz nə gündədir. Dua eləyir ki, deyirlər bir əskərliyə gedən sevinir. Bir də əskərlikdən qayıdan sevinir ki, sağ salamat qayıtdı, ölmədi, ağır xəstəliyə düçar olmadı. 67-ci ilin AKM-ləri mi? AKM nə idi? AKM olub da, bilirsin. 67-ci ilin AKM-ləri var ya orduda. Rusiyadan ortaya çıxdı da bu 2,9 milyard rüşvət olaraq da. Ortaya çıxdı ki, Azərbaycan hökuməti Rusiyadan çox geydirmə bir silahlar, istifadəsi keçmiş, Rusiyada istifadə olunmayan silahları alıb gətirib veriblər Azərbaycan əskərlərinə. Pul yeyiblər.
Bütçeden pul, yani, pul silirler. O 4 milyar silipler. 4 milyar bütçeden silirler. 100 milyon, 200 milyon verirler Putin'e. Kalanın da koyunlar ciblerine. Boyunuzu yere sokun. Siz o bu bayrağın, bu bayrağı kuran insanların ruhu size genim olacak. Siz bu bayrağa hayanet edirsiniz. Leyaketsiz şerefsizler. Keşfiyatın pulunu yersiniz. Askerin pulunu yersiniz. Karabağ'daki itkin düşmüş, ne bileyim, kürot götürülmüş insanları geri kaytarabilmirsiniz. Adil Aliyev, burada ki bakıyorsan bir keşfiyat grupası yarat, Razvetrota deyirler. Ben Sovyet İttifakı'nın Vazduşne Desantı Vaiskası'nda olmuşam. Bilirim onu elemeye. Diyorsun sen neyinemsen Azerbaycan için. Siz bize ne vakit imkan verdiniz ki biz neyse edek Azerbaycan için. Siz bizi ölkemizin yakınına bıraktınız mı? Ülkemizin serhedini her defa gedende ciblerimizi soydunuz. Tamoşniya, ne bileyim polis, ne bileyim ne. Xeyanetkarlar. Biz utanırız. Avropa vətəndaşları bizim tanıdıqlarımız. Hansı ki Azərbaycana, Azərbaycana gedən Avropalılar gəlib bizə danışanda ki biz sizin ölkənizə gedəndə aeroportda elə bilirdik ki Azərbaycanda olan şeydir. Utanırıq onu. Deyirəm ki nə olubdu? Nə məsələdir ki? Nə bildin ki Azərbaycan? Deyir elə aeroportda gedəndə görürük ki rüşvət istəyirlər. Əlavə pul istəyirlər. Daha ondan sonra biz ölkənin içinə girəndə biz nə olacaqdı? Bilinir. Utanırıq buna görə. Elə buna görə Adil Əliyev və sizin kimi o ilhamı tərifləyən deputatlar və məmurlar və güya ziyalılar utanmalıdır. O Çingiz Abdullayev deyir mən hər gün xaricə çıxıram, falan ölkələrdə səfərlər edirəm. Qələt eləyir. Hanı, onun qarşısında çıxıb bu sözləri demirlər. Bizə deyirlər. Biz utanmırıq ona görə. Xaricə çıxırsan deyirsən, dünya gəzirsən, ilhama yaltaqlanırsan. Boyunu yerə soxum səni. Sən nə öyrəndin xaricə çıxmaqdan? Ləyaqət öyrənmədinmi? Bu xaricilərin, Avropalıların heç olmasa bir vətənlərinə sevgisini sən öyrənə bilmədinmi? Mən Avropada vətənimə qarşı sevgini min qat artırdım. Mən gördüm ki, bu Avropalılar vətənlərinin hər bir qarış torpağını necə sevirlər. Duxum var sən hər hansı bir Avropalının yanında, küçüyə bir dənə zibil al. Ciyarını çıxardı. Ya da ki, o Ağcabədidə çəkilən yol. Bu kimin məmurlar? Kubikləri yığıblar üst üstə, o beton tökülməlidir. Mən çəkdim, göstərdim də, kubikləri yığıblar üst üstə, peyinlə, yapışdırıb öbürünün üstündən asla sarılır. İlham Əliyevin uğurlu siyasəti deyə, yavaşlamaq lazım, ne bilir? Yavaşlamaq lazım. Qalopam, qalopam. Atsevər oğlandı da İlham Əliyev, ona şeydən, ərəb şeyləri, stalyan, arabik stalyanlar gətirirlər. O da üstündə haqqı-qıqqı eləyir. Hay ləyaqətsizlər. Vətən xainisiniz. Vətən xainisiniz. Valla deyəcək sözlər çoxdur. Deyəcək sözlər çoxdur. Adamın bir saatdan artıqdır ki, artıq danışırıq biz. Sürprizlər hazırlayacaq. Görərsin, sabah bonda. Nə qədər siz fəaliyyətinizi azaltmasanız, xalqa qarşı represiyanızı, təzdiqinizi, xalqı düşmən gözüylə görməyinizi azaltmasanız, bizim fəaliyyətimiz də azalmayacaqdır. Bizim ailələrimiz də tutsanız, həbs etsəniz, nə etsəniz, Məhəmmədin ailəsi mənim ailəmdir. Biz canımızı qoymuşuq. Orada həbs olunan hər kəsin ailəsi mənim ailəmdir. Kim gəldi? Əskər ölüb, deyəsən. Əskər... Dünyasını dəyişib. Qız olmadan ölübdür. Hə, qız olmadan. Bir nəfər əskərdə qız olmadan ölüb. Gün orta oxudum mən onu. Hə, oxudum. Azərbaycan əskərliyi budur da. Əskərlik budur, hər kəs bilir də. Əli Həsənovun nəvəsi Kalenvagen'də 200 minlik, 300 minlik, 3-4 dənə heylə maşını var. 5 nəfəri xışlayır, 2 il iş alır. Amma bizim əskərimizin sahibi yoxdur deyin. Hansı nazirin oğlu gedir əskərlikdə qulluq eləyir? Sahibi yox deyin, qıclı gəncə aparırlar əskərliyə. İlham Əliyev şeydir, oğlunu gözləyir ki, universiteti bitirsin, əskərliyə göndərir. Haa, göndərir. General, sıra zirdən general qarşısına da bir dənə briqada qoş. Hay, yay, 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 yay. Mən... Proşkası da belə. Əvvəllər baxıb, mən yox. Həqiqətən ürəyim ağlayırdı. Azərbaycan bəzi kanallarını göstərirdi. Əskər ailəsindən əskər görüşüb, qəflətən görüşüb, gəlib görüşdürürlər. Ana necə ağlayır, ana ağlayır. Orada bir sən nə demək istəyir? O ananın o göz yaşları o deməkdir ki, mən öz oğlumu sağ görürəm və inanın ki, analar səksəkə içərisindədir. Bir il, altı ay övladı geri, sağlam geri qayıtsın deyə, sağ geri qayıtsın deyə belə dua eləyir. Nazirlərin arvadları siz övladlarınızı heylə gözləyir müsünüz? Hə? Gedirlər ki, gözləsinlər. Valla deyəcək sözlər o qədərdir ki. Çox sağ olun.
Sağ olun. Seyrə qalsın. Aldanmayın. Bu ASTV-nin propagandasına aldanmayın. Yalan xəbərlərinə aldanmayın. Onsuz da bilirəm. Paylaşın, hamıya göstərin ki... bizim dediyimizi. Motivasiyanız olsun. Rusiyada yaşayan azərbaycanlılar, sizə ümidim çoxdur. Mənim əziz qardaşlarım, qeyrətli qardaşlarım. Saxtakarlar var, yazırlar. Əskərin dayağı İlham Əliyevdir. Yalançının atasına lənət. Lənət atasına yalançının. Trollardır da, trollar. Saxta profillər. Öz ad familiyanızla yazın da. Utanmırsınız. Öz ad familiyanızla yazın da. Biz niyə utanırıq? Şimdi o adım burada çıxıram, görsənirəm mən. Göstərirəm özümü. Kimik biz bilinir. Biz, hər kəs bilir. Zümrüt Abbas. Ləyaqətsiz saxta profil şəklində erməni şəkli qoyub yaşasın İlham Əliyev. İlham Əliyev sənin üzünə tüpürsün. Sil üzünü tüpürcəyin İlham Əliyevin tüpürcəyin. İlham Əliyev siyasəti bu trollara dayanır da. Hmm. Trollardır buna ayaq saxlayır. Polis gəlir bizə apar. İlham Əliyevin polisləri gəlir bizə aparmağa. Ay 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 ay. Nəysə. Yani mənim deyəcəklərim bu qədər, valla boğazım da ağrıdı, başım da ağrıdı. Sabah hələ meetingimiz var, döşəyəcəyik. Elə bir mövzulardır ki, adam əsəbsiz danışa bilmir. Mən hər dəfə danışanda damarım çıxmıyor. BMT-nin qarşısından döşəyəcəyik, tanıdacaq səni İlham Əliyev, hamıya səni tanıdacaq. Fransada artıq tanıyırlar, özünüzü biabır elədiniz. Hüquqi, rəsmi şəkildə, rəhkəmi səviyyəsində tanıyırlar. Əsəb Qasımov, hamı tanıyırlar, mən deyəcəm, indi tanıyırlar. Bu İlham Əliyevi bu jurnalistləri məhkəməyə verəndə Əsəd bir status yazmışdı ki, boynunuz qırılsın, özünüzü biabır elədiniz. İnanırsan, yazmışdı onu. Ki, uzarsınız o məhkəməni. Adınız da diktator olacaq. Heylə də oldu. Biabır oldunuz. Biabır eləyəcəyiz sizi. Baxdınız, hep baxdınız. Təklifim var mənim. İlham Əliyevin vəkilləri Almanya'da mənim məhkəməyə versin. Hollanda'da sənin məhkəməyə versin. Burada da UDA həm rəsmi şəkildə Almanya'da və Hollanda'da diktator adını qazansın. Kömək eləyərik. Bu sahədə ona kömək eləyərik. Vəkilim var mənim. Hazırdır. Neysə. Sağ olun. Gecəniz xeyirə qalsın. Gözəl xalqımız, bayrağımız, canımız. Belə də tutaq, belə də tutaq. Hə, bir de... Bir də görürsən ki, bayraq heç bir əlində bir dəfə ömrü boyu tutmayanlar var. Bayrağı düz qoymamışsınız, nə bilim, bayrağı belə asmamışsınız, bayrağı belə eləməmişsiniz. Hani bayrağımız? Bayılda olan